Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabınadır. Vasmoy bazarı ilə bağlı. Nəzərinizə çatdırmaq istəyirəm ki, Vasmoy bazarı 4 bazardan ibarətdir. Onun da biri bizim idi. Vasmoy bazarı da 95-ci ildən 99-cu ilə kimi toptan satışla məşğul olmuşam. 99-cu ildən 2001-ci ilə kimi bazarı arendə işlətmişəm. 2002-ci ilin əvvəlinə bazarın 50% almışam. 2002-ci ilin ortasında 50%. Yəni 2002-ci ilin iyul ayında tam bazarın 100% almışam. Bazarın da sahibləri olub prezidentin şəxsi mühafizəçisi olan Abdullah Səftər Çingiz. Yəni mən bu 3 şəxsdən almışam. Bazarı aldıqdan da sonra bazarı abadlaşdırmışam. Bazar, yəni ki, biz alanda hasar çəkilmişdi, qırağala konteynerlər düzülmüşdü. Bazarın içinə girmək mümkündür. Biz aldıqdan sonra bazara asfalt döşəməsi, kanalizasiya, sklatlar tikdirik. Yəni, tam bazar kimi formalaşdırdıq. 2005-ci ilin oktyabr ayında İqtisadi İnkişaf Naziri Fərhad Əliyev tutulduqdan sonra 2005-ci ilin dekabr ayında Akif Çovdarov öz quldur dəstəsini yollayıb qardaşımı, buxaltırı, bazarın direktoru Əyib Noruzovu Milli Təhlükəsizliyi apartdırdı və sonradan da böyük qardaşım olan Cəfərə zəng vurub siz haradasınız, qardaşım və işçiləriniz buradadır, Milli Təhlükəsizliyi gəlin. Qardaşım qorxub söyləmiş ki, mən uzaqdayam. Akif Çovdarov demişdi ki, sən elitin yanındasan, Milli Təhlükəsizliyinizə gəl. Qardaşım elə təsəvvür etmişdi ki, bunu izləyirlər və o getmiş Milli Təhlükəsizliyinizə. O getdikdən sonra Milli Təhlükəsizliyinizə axşam saat 11-ə kimi orada işgəncəyə məruz qalmış. Saat təxminən 11 radələrində buraxmışlar. O şərtlə ki, 500 min vermək şərti ilə. Qardaşım evə gəldi, çox pis halda və söylədi ki, bu şərtlə Akif Çovdarov məni buraxıb. Ya 500 min pul gətirməlisən, ya da ki, 4 qardaş sizi tutacam, iflic olunan iğnələr vuracam, gedib çöldə iflic olacaqsınız. Biz bu haqda düşünürdük, təzədən səhərsi gün. Qardaşıma Akif Çovdarov zəng vurdu ki, Milli Təhlükəsizlik Nazirinə gəl. Milli Təhlükəsizlik Nazirinə getdikdən sonra Akif Çovdarov söyləmiş ki, Eldar Mahmudov 500 minə razı deyil, bazarı siz verməlisiniz. Səbəb də onu qoyub ki, Fərhad Əliyev, bazar Fərhad Əliyevindir, bazarın sahiblərindən biri olan Çingiz, keçmiş sahiblərindən biri olan Çingiz, deyir ki, Fərhad Əliyev qara maşınlar gecə gəldi, 300 min pul verdi. Mənə pul verdi, bazarı Fərhad Əliyev aldı. Halbuki biz ona anlattıq ki, heç də belə olmayıb, bazarın şərikləri Abdullah Səftər bu 3 nəfərin olub, biz də almışıq bazarın 50%-in bir. Biz söylədik ki, biz 8 qardaşıq. Əgər Fərhad Əliyevlə bizim əlaqəmiz olmuş olsaydı, birimiz İqtisadi İnkişaf Nazirliyində işləyərdi, telefon əlaqəmiz olardı. Bizim heç bir əlaqəmiz yoxdur. Konkret olaraq bizim heç bir əlaqəmiz yoxdur. Akif Çovdarov bu dediyimiz sözlərə məhəl qoymadı və bazarı verməyimizi tələb etdi. Dekabr 2005-ci il dekabrın 19-una qardaşıma zəng vurdu. Bazarı biz Bank of Bakuda, Girovda qoymuşduq. 2005-ci ilin dekabr 19-unda zəng vurdu. Bankda, Girovda olan bazarı Akif Çovdarov ora 78 min dollar ödəyib sənədi götürdü. Sonradan gəldik Əmlak Nazirinə. Günün axırı idi. Biz gələndə günün axırı idi. Kiməsə zəng vurdu, təxminən yarım saatda girov sözünü ləğv elətdirdi.
Və səhərci gün 20-si o dekabrın 20-sində Alif mağazası yanında yerləşən notarusda Qulu Cəfərov adlı şəxsin adına generalın davənisi aldı. Nəzərdə çatdırıram ki, biz bazarı alanda borcu almışdıq dostdan tanışdan. 8 qardaş atam olmaqla, yəni ki, nəyimiz var idi bazara vermişdik və borc almışdıq. Onun üçün də sənədi banka qoyub pul götürmüşdük. 2006-cı ildə, təxminən 5 gün, 3 gün keçəndən sonra, yəni 2006-cı ildə bütün hər yerə şikayət olundu. Bizdən elə bazarı təhvil aldı 2006-cı ilin ayın 1-də. Təhvil aldıqdan sonra bütün orqanlara şikayət olundu, şikayətə baxılmadı. Akif Çavdarov dəfələrlə görüşmüşəm. Akif Çavdarov mənə iş təklif elədi, rütbə vermək şərti ilə 50 min dəyərində təxminən dedi ki, 50 min dəyəri var, gəl sən mənim yanımda işlə. Mən buna razılıq vermədim, bazarı tələb etdim və mənə hədə qorxu gəldi. Qardaşıma mənə dəfələrlə hədə qorxu gəlirdi ki, şikayəti hər vaxt, çox vaxt, yəni ki, mən elədiyimə görə qardaşıma və mənə də, özümə də dedi ki, şikayət etmə, bütün yəni şərləməklə səni şərləyərəm, əgər başa düşməzsənsə, yəni ki, məni ölümlə hədədirəm, baxmayaraq bu hədəsinə, bunun hədəsinə baxmayaraq, mən yenə də şikayətimi edirdim. 2015-ci ilin noyabr ayında MTN-də tuta-tut başlayanda mən yenə də həmişə olduğu kimi şikayət edirdim. Bizim şikayətimizə prokurorluqda baxıldı. Bizə prokurorluq müəyyən etdi ki, 8 milyon 100 min zərəldəyib. O ödənilsin və bazar bizə qayıtsın. Biz prokurorluqdan çox razıyıq. Təxminən bir ildən də çox istintaq etdi. Sonluqda da belə bir qərar verdi. Sonradan bizim iş getdi məhkəməyə. Məhkəmə dedikdə, burada məhkəmədən söhbət gedə bilməz. Məhkəmə haqsız, ədalətsiz məhkəmədir. Həbib Həsənov orada məhkəmə sədri kimi yox, vəkil kimi çıxış edirdi. Akif Çavdarov məhkəmənin sədri, Kamandar Nasibov məhkəmənin hakimi, Həbib Həsənov isə vəkil qismində iştirak edirdi. Məhkəmə ancaq Akif Çavdarovun xeyrinə işləyirdi. Çünki burada məhkəməli heç əslində bizim işimiz yoxdur. Aydın olmayan bir şey yoxdur. Hilal Əsədov, Akif Çavdarov, Fərhad Əliyev tutulandan sonra gəlib zorla alıblar ki, bazar Fərhad Əliyevindir. Burada aydın olunmayan bir şey yoxdur. Səbəb onu qoyub, bizdən zorla alıb. Akif Çavdarov qızının adına keçirdib, Hilal Əsədov arvadının adına. Əgər məhkəmə olmuş olsaydı, cinayətdə də şərik, bazarda da şərik, Hilal Əsədov tutulmayıb və dəstə üzvlərinin də heç birisi tutulmayıb. Burada hansı məhkəmədən, hansı ədalətdən söhbət gedə bilər? Burada Hilal Əsədov deyir ki, müəyyən etdi ki, Fərhad Əliyevlin bunlar yaxın adamlarıdır və nazirə məruzə etdim ki, bunlar Fərhad Əliyevin yaxın adamlarıdır. Səhərsi gün nazir mənə dedi ki, Eldar Mahmudov mənə dedi ki, bazarı çalış halallıqla al. Hilal Əsədov, sənə bazar lazım idi, sənə dövlətdən istifadə eləyib, xalqın malın zorla əlindən almalıydın, o vəzifədən istifadə edib, xalqın mülkünü ələ keçirməliydin. Ona görə də Hilal Əsədov və Akif Çavdarovun ədalət işləri göz qabağındadır. Bunlar layiqli cəzasını almalıdır. Bunlar 12 il Akif Çavdarova iş veriblər. Bu boyda şikayəti olan, bu boyda cinayət işi olan adama 12 il iş verərlər. Minlərlə adamı bu adam məhv edib. Minlərlə adamı məhv edib. Əlində nəyi varsa hamısını alıb. Bu adama 12 il iş düşər,
olmaz. Bunun quldur dəstələri var. Bunların hansı tutulub? Heç birisi. Bunlar məhkəmə 4 ildir məhkəmə gedir. 4 il məhkəmə nəyi aydınlaşdıra bilmirsən? Bunu ancaq Akifovdara işləyir. Vaxt udmaq məqsəd odur ki, vaxt getsin, iş yaddan çıxsın. Burada ancaq Akifovdaranın xeyrinə işləyir. Başqa heç bir şey. Ona görə də məhkəmə dedikdə məhkəmədən söhbət gedə bilməz. Əgər məhkəmə olmuş olsaydı, məhkəmə birinci Hilal Əsədov və onun dəstə üzvləri ifadə verəndə məni məhkəməyə Həbib Həsənov buraxmadı. Həbib Həsənov məhkəməyə buraxmadı və Hilal Əsədovun dediyi kimi Fərhad Əliyevin isə bazar. Fərhad Əliyevin isə Fərhad Əliyevi məhkəməyə çağırardı. Fərhad Əliyev bir dəfə məhkəməyə gəlmədi. Və biz burada, yəni ki, açıq-aşkar Çingiz Əsədov şəriklərinin biri deyir ki, Abdullah Səftərlə biz yaxın dost olmuşuq, bazarı birlikdə işlətmişik. Bunların heç birisini məhkəməyə çağırır. Sən necə məhkəməsən? Aydınlaşdırmışsan. Bunların heç birisini məhkəməyə çağırmırsan. Burada məhkəmə dedikdə məhkəmədən söhbət gedə bilməz və Həbib Həsənovun da əməlləri heç də Akif Çovdarovdan fərqlənmir. Çünki bu özbaşına qərar verir. Mən başa düşə bilmirəm, məhkəmə yəni bu qədər özbaşınadır ki, istədiyi qərarı verə bilər. Bu ona görə ki, bu boyda cinayəti etmiş cinayətkarları gizlədirsə, bunun Həbib Həsənov da ona görə Akifdən, Hilaldan heç bir fərqi yoxdur. Həbib Həsənov da məsuliyyətə cəlb olmalıdır. Aşkarlanmalıdır, yoxlanılmalıdır işləri Həbib Həsənovun və Hilal Əsədov və dəstə üzvləri. Hamısı layiqli cəzasını. Hilal Əsədovdur, Həbib Həsənovdur, Akifov, bunlara ömürlü iş verilməlidir. Bunların cinayəti göz qabağındadır. Çünki qoy xalqa göz olsun ki, bu cür insanlar layiqli cəzasını alır. O cümlədən çalışıram qısa danışım, ancaq ki istər istəməz, yəni əsəblərim yerində durur, nə isə yaddan çıxır. Burada Hilal Əsədovun yoldaşından müsahibə alırlar ki, deyirlər ki, Hilal Əsədovun obyekti var haradasa. Mənim bir dönə də həyat yoldaşımın obyekti yoxdur. Mənim yoldaşım həmişə təmiz işləyən bir şəxsdir. Təmiz, vətən üçün, dövləti üçün, cəmaat üçün işləyən bir şəxsiyyətdir. Ömrü boyu elə işləyibdir. Haradadır, göstərsinlər, görüm də mən də yerini tanıyım o obyekt. Valla, murdar adamlar o qədər də Quran haqqı. Gəlib siz mənim bağıma baxsanız, mənim evimə baxsanız, görəsiniz, doğrudan da ki, mənim heç nəyim yoxdur o obyektlərim. Bir dənəsi yoxdur. Obyektlərlə heç bir obyekt var ki, ləri də qoşublar, obyektlər eləyiblər. Boş-boş danışırlar, bu telefon söhbətdədir. Deyir Hilal Əsədovun, hardan da o obyekti göstərim mən də bilimdə. Obyekti var ki, ləri də qoşurlar arxasına. Bunlar gör nə qədər utanmadan, halbuki Hilal Əsədovun yoldaşının adına ola, Müşahib Əsədovun adı bu dəqiqədə o vaxtda Hilal Əsədov arvadının adına keçir, yarısın. Akif Çovdarov qızının adına, Hilal Əsədov da arvadının adına. Bunun adına ola, bu çıxır mətbuatda xalqı alladır. Bunlar hamısı bu cür, yəni ki, xalqı alladır. Prezidentimizi alladıblar, bu günə kimi də, yəni ki, alladıblar. Dövlətdən istifadə eləyiblər, öz çirkin əməllərin həyata keçiriblər. Hilal Əsədov, Akif Çovdarov, bu obyekt bizimdir. Sənədlərdə də göstərildiyi kimi, yəni necə almışıq, tam aydındır. Sizə əgər Fərhad Əliyevin obyekti lazımsa, hamısı bəllidir, Fərhad Əliyevin adındadır, qohumun adındadır. Bizim Fərhad Əliyevlə əlaqəmiz olmayıb. Əgər Fərhad Əliyevin mülkü, malı sənə lazımsa, get Fərhad Əliyevin mülkü, malını al. Bu mal bizimdir. Xahiş edirəm, bu mülkümüzü cənab prezidentdən tezliklə bizə qaytarsın. Sağ olun, var olun.